tarixin barəsində eşitməmişəm deyim. Ümumiyyətlə, Zübəri yaşayış tərzində həmişə o müddət gələndə həmişə təbrik eləmişik. Valideynləri, qızları, nə bilim, nəvələrimi, oğlum, qızımı, anamı, bacımı belə oluqdu. O bir qadın haqqındadır, dəqiq bilmirəm. Neydi adı? Klara Setkin. Klara, hə. Onu, o etiraz eləyib hökumətə, neysə belə bir şey olmalıdır. Yəni, valla dəqiq deyə bilmərəm belə bir şey. Amma şəxsən mən onu bayram kimi qəbul eləmirəm. Bugünün tarixçəsi barədə xeyir, yadımdan çıxıb, yəni dəqiq yadımda qalmayın haqqındaydı. Amma beynəlxalq qadınlar günü olduğunu yadımızdadır. Ümumiyyətlə, siz özünüz ətrafınızdakı xanımlara hədiyələr alırsınızmı? Mütləq alırıq, əzizlərimizə, yaxınlarımıza hədiyələr alırıq, ancaq ki, tarixini dəqiq araşdırmamışıq. Yəqin Avropadan gələn bir adət-ənənədir, beynəlxalq qadınlar günü deyə oradan gələr yəqin. Yəni, bunu ilə bağlıdır. O vaxtı Klara Setkin ilə bağlı olub, onu işitmişik ancaq. Vəssalam. Tarixçəsi ilə bağlı indi hal-hazırda yadımda deyil, yalan deyərim. Bunu bilirəm ki, hansısa xanımın təşəbbüsü ilə oldu, hansı ki, simvol mu çevrilib, necə çevrilib, elə bir şey yadımda qalıb. Heç bir bilgim yoxdur, sadəcə Beynəlxalq Qadınlar Günü olduğundan bağlı bir məlumatım var. Onunla bağlı başqa bilmirəm, yəni tarixçəsini. Ümumiyyətlə, bizdə necə qeyd olunur sizə görə? Məncə, yəni qadınların özəl hiss etdiyi müəyyən günlər olur. Məncə, yəni ki, qadınların özünü özəl hiss etdiyi günlərin qeyd olunması yaxşı bir şeydir. Yəni, məncə, hər dəfə görürəm, yəni 8 martda hər kəs öz yoldaşına, nişanlısına, həyatında olan qadına, yəni xüsusi dəyər göstərir. Yaxşı bir şeydir. Bu, xristiyan dövlətlərindən gəlib, 8 mart deyirlər. Burası bir Sovet dövründən qalıq olan adamlar o. Ona görə də biz həmişə bu beynəlxalq 8 mart bayramını keçirdik. Dünyaya aiddir bu 8 mart bayramı. Ayın 8-də ilk dəfə qadınların seçki hüquqları, zadları mən bilən bərpa olunub və onu da Qadınlar Günü kimi dünyada elan olurlar və onu bayram edirlər ki, qadınlarla kişilərə eyni hüquq verildi. Belə. Ümumiyyətlə, siz öz ətrafınızdakı qadınlara hədiyə alırsınızmı həmin gün? Pulum olanda. Müəllim babayım, nə qədər pulum çatırdan alıram. Pulum olmayanda yox. Mən bilən Almaniyada bir nümayiş olub. Qadın adı yadımdan çıxıb indi. Ondan sonra yaranıb 8 mart. Ümumiyyətlə, mahiyyəti nədir? Nə deyə bilərsiniz? Mənim üçün mahiyyəti yoxdur. Hər gün qadın üçün gündür. Yəni, qadın üçün ayrıca bir gün seçmək lazım deyil ki.